Tovuzda toy mərasimlərinin keçirilməsinin qarşısı alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan Tovuz xəbərə verilən məlumata görə Tovuz rayon polis şöbəsinə rayonun Hacalı kəndində toy mərasiminin keçiriləcəyi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb, iştirakçılar barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Sanitar epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejim qaydaları izah olunub, 5 nəfər saxlanılan şəxs barəsində epidemiya əleyhinə rejimi, sanitariya giyena və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilərək 200 manat miqdarında cərimə edilib. Davam etdirilən tədbirlərlə rayonun ərazisində də toy mərasiminin keçirilməsi aşkar edilib ki, rayon polis şöbəsi əməkdaşları həmin mərasim barəsində də qanuna müvafiq tədbir görüb 7 nəfər iştirakçı inzibati məsuliyyətə cəlb edilib.